Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler redolokatorundan 22 may saat 10 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radar ətrafı ərazilərdə dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif cənub-qərb küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə, yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə əsasən yağmursuz, dəyişkən buludlu hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır.